Salam şagirdlər, hər vaxtınız xeyir olsun. Bugün mən sizlərə 6-cı sinif riyaziyyat Namazov qiymətləndirmə tapşırıqları test kitabından ədədin verilmiş ədədlərlə düz və tərs imtahan hissələr bölünməsi miqyas B variant testinin suallarını izah edəcəyəm. Birinci sualın izahına baxıraq. 120 ədədi 4, 5 və 6 ədədləri düz imtahan hissələrə bölünmüşdür. İkinci ədəd tapın. Düz imtahan hissələrə bölünübsə, deməli biz burada mütəhansil məmsana x götürəcək, onda birinci ədəd olacaq, 4 ikiz, ikinci ədəd olacaq, 5 ikiz, üçüncü ədəd olacaq, 6 ikiz. Və bunların cəmi olacaq 120, cəm 120. Deməli, 4 ikiz üstə gələk, 5 ikiz üstə gələk, 6 ikiz, bərabərdir 120-yə. Toplayan edəcək 15 ikiz bərabər 120, x-ə bərabər 120 bölünsün, 15. Bu da düşəcək 8 edəcək. X bu da mütənasib əmsal. Bizdən ikinci ədəd soruşur. İkinci ədəd də 5 x-dir. Onda 5 vurulsun x-in yerinə 8 yazsaq, o da olacaq 40. Cavab B variantı. İndi isə ikinci suala baxaq. İkinci suala görə nə deyir? 420 ədədi 0,6 və 0,18 ədədləri ilə tərs mütənasib əmsalə bölünmüşdür. Böyük ədəd tapın. Birinci ədəd. İkinci ədəd. Bunlar tərs mütənasib hissələrə bölünür. Tərs, tərs. 0,16 da tərsdir, 0,18 tərsdir. Bunlar tərsdən çevirək, tərsdən düzə gətirməliyik. 0,16 biz kəsir şəklində yazarsa olsa, bu olacaq 10,6, bu da olacaq 10,8. İndi tərsdən düzə gətirmək lazımdır. Yazıram düz. Yəni düz mütənasib vəziyyəti gətirib, ondan sonra həll etmək lazımdır. 10,6-nın tərsi olacaq 6, 10. 10,8-in tərsi olacaq 8,10. Bunları cəmi 420 eləməlidir. Bunların mütənasib əmsalı x olsa, 10,6 x, üstə gələk 8,10 x, bərabər olacaq 420. Burada nə edə bilərik? İxtisar aparsaq, 6 ilə 10 ixtisar aparsaq 2-yə, bu da qalacaq 3, bu da qalacaq 5. Bunu 2 ixtisar aparsaq, bu da 4, bu da qalacaq 5. 3-də 5 x, üstə gələk 4-də 5 x, bərabər 420. Burada 3-dən 4-ün əkubu 12-dir. Hamısı da 12-yə vurub məxrəzdən azad edəsək, 12 vurulsun 3-də 5, 2-iz. Üstə gələk 12 vurulsun 4-də 5, 2-iz. Bərabər 12 vurulsun 420. 12-nin 3 ixtisa gedir 1, 4 qalır. 12-nin 4 ixtisa gedir 1, 3 qalır. Bu edir 22, üstə gələk 15, 2-iz. Bərabərdir. 12 vuraq 420-də olduğu kimi saxlayaq belə. Bunu toplayanda 35 x edəcək. 35 x bərabərdir. 12 vurulsun 420. X-i tapmaq üçün də 12 vurulsun. Xətt çəkik, qarışmasın. 12 vurulsun 420 bölməliyik 35-ə. 420-nin 35, 5 ixtisar gedir. Burada qalır 7. 5-ə yox, üzr istəyirəm. 7 ixtisar gedir. Burada qalır 5. 5. Burada qalır 60. 5 daha ayrı ixtisar yoxdur. Yox, 5-dən də 60 ilə ixtisar gedir. 1, 12. Deməli, 12 vurulsun 12 olacaq 144. Aha. X-i tapın 144. Bizdən nə soruşur? Böyük ədəd tapın. Biz ədədin birin burada 6-da 10, yəni ədədin biri 3-də 5 x-dir, biri 4-də 5 x idi. X-in yerinə gətirib 144 qoysaq, 3-də 5 vurulsun, x-in yerinə yazıram 144. Burada ixtisar gəlir 3-də 144. 1, 4 dəfə. Deməli, 48. 48-ə 5-ə vursaq, 5 dəfə 8, 40, 0, 4, 7, 5, 4, 20, 24, 240. Sonra bir də 4-də 5, 2. 4-də 5 vurulsun, 144. İkinci ədəd. 4-də 144 ixtisa gedir, 4-də. Bu da qalır 36. 36-dan 5-ə vuranda 180-dir. Deməli, biri oldu 240, biri oldu 180. Bizə də böyük ədədə soruşur, böyük ədədə olacaq 240, yəni cavab A bəndə. Belə. Üçüncü sual. Bazıya gətirilmiş yükü daşımaq üçün hər biri 3,5 ton yük götürən 12 yük maşını lazımdır. Həmin yükü daşımaq üçün hər biri 6 ton yük götürən neçə maşını lazımdır? Deməli, yük burada sabitdir. Tutaq ki, biz 100 dənə olmasın, tutaq ki, 1000 dənə kubik daşıyacaq kamazlarla. Yük maşını kamaz olsun. 100 dənə kubikimiz var. Deməli, kamazlar burada fərqlidir. Bir dənə
Deyir ki, hər biri 3,5 yük götürən 12 yük maşınlasındır. Deməli, 3,15 ton yük götürən neçə yük avtomobili lazımmış? 12 dən yük avtomobili. 12 dən yük avtomobilinin hər biri nə qədər yük götürə bilir? 3,5 ton. Sonra burada həmin yükü daşımaq üçün hər biri 6 ton yük götürən neçə maşın lazımdır? Burada yük götürmə qabiliyyəti artdı. Oldu 6 ton. Bəyəq 3,5 ton idi, oldu 6 ton. Belə olarsa, neçədən yük maşını lazım olacaq, bilmirəm. X yük yazıram, yəni X yük maşını. Uşaqlar, əgər yük maşınlarının yük götürmə qabiliyyəti artırsa, onda sayı azalacaq. Niyə? Ona görə ki, elə bir ki, bu yük maşını bir dəfə 3,5 ton yük aparır, amma bu bir dəfə 6 ton yük aparır. Ona görə sayı az lazımdır. Elə bir belə izah edeyim sizə. Bir mikroavtobus var, bir də var avtobus. Mikroavtobus tutar ki, bir dəfə 20 nəfər adam apara bilirsə, avtobus isə bir dəfə tutar ki, 60 adam aparır. Deməli, tutar ki, 60 nəfər adam varsa, deməli, bu mikroavtobusdan bir dənə lazım olacaq. Yenə 60 dənə adam varsa, bu mikroavtobus 20 dənə adam aparır axı. Ona görə 60-ı 20-yə bölünə nə qalır? 3. Yəni, bu yük götürmə qabiliyyəti azdır deyə daha çox ona ehtiyac var. 3 dənə yük, 3 dənə mikroavtobus lazım olacaq. Yəni bir sözlə yük götürmə qabiliyyəti artanda maşınların sayını az götürməli olacaq. Bu da biri artı biri azalırsa deməli tərs aslıdır. Tərs aslı olanda qabaq-qabaq vurub həll etmək lazımdır. X vurulsun 6 bərabərdir 12 vurulsun 3,5. X də bərabərdir 12 vurub 3,5 bölünsün 6. İxtisar aparır 6-ya 1, 2, 3,5-i də 2-ə vuranda o da olacaq 7. Deməli, 7 maşın bizə lazım olacaq. Cavab D variantı. Sonra 4-cü sual. Tərəflər 3-də 1, 6-də 1 və 8-də 1 ədədləri ilə tərs mütənasib olan üst buzağın perimetri 85 desimetrdir. Üst buzağın ən böyük tərəfini tapın. Burada tərs mütənasib asılıdır. Birinci tərəf, ikinci tərəf, bir də üçüncü tərəf. Birinci tərəf, hamısı tərs asılıdır. Tərs, tərs, tərs. Üçdə bir, altdə bir, səkizdə bir. İndi tərsdən düzə gətirəcək. İndi yazıram düz, düz, düz. Üçdə birin tərsi olacaq 3. 6-da 1-in tərəsi olacaq 6, 8-də 1-in tərəsi olacaq 8. Bu lazım mütənasib olan x-i götürsək, bu olacaq 3-də 1 x, 6-da 1 x, 3-də 1 x, 3 x, 6 x, bu olacaq 8 x. Bu perimetrdə 3 bucağın 3 tərəfin cəmidir. Deməli, bunlar toplayıb, bərabər eləməliyik 85-ə. Bu şəkildə 9, 17 x, bərabər 85, x-i tapmaq üçün 85-i 17-yə böləcək, o olacaq 5. X-i 5 tapandan sonra 3 buzağın ən böyük tərəfini istəyir. 3 buzağın böyük tərəfi burada görünür ki, 8 X-i ən böyük tərəf. 8 vurulsun. 5, o da olacaq 40 desimetr. Yəni cavab olacaq A bəndi. Sonra keçirik 5-ci suala. A, B və C natural ədədləri 3-dəki 1,3-də 1 və 1,12 ədədləri ilə tərs mütənasibdir. A plus B plus C cəminin ən kiçik tam qiyməti tapın. Demək A, B, C. Bu ədədlər, bu natural ədədlər, bu ədədlər tərs mütənasibdir. Tərs, tərs, tərs. 3-də 2, buraya yazırıq. 1-ci, 1-ci yön gəlir. 1 tam 3-də 1, düzgün olmaq kəsəri çevirsək, olacaq 3-də 4. Bunu da düzgün olmaq kəsəri çevirsək, olacaq 10-da 12 edir. 10-da 12. 2-yi çaparsam, 5-də 6 alınacaq. İndi tərsdən düzə getiririk. Düz, düz, düz. Düzə yatıranda tərsini çevirəcək. Olacaq bu 2-də 3, bu olacaq 4-də 3, bu da olacaq 6-də 5. Deməli, burada yazıb ki, A plus B plus C cəminin ən kiçik tam qiymətini tapın, deyir. Bunlar yanında mütənasib x qoysa, 2x, x mütənasib yanımıza x olsun və toplayaq. Toplamalıq, niyə? Bunların cəmini istəyir. A plus B plus C cəminin ən kiçik tam qiyməti, ən kiçik tam qiyməti bərabər. A-nın yerini yazıram 2-də 3, 8. Üstə gedək, B-nin yerini yazıram 4-də 3, 8.
Üstelik C'nin altında 6, 5, 2 istedim. 6, 5, 2. Burada orta məxrizi getirmek lazım. 2, 4, 6'nın orta məxrizi olacaq 12. 12'də 12'nin 2 bölündür 6. 6'ın 2 bölündür 18. 2. 12'nin 4'ü bölürüm 3. 3'ü bölürüm 9. 2. 12'nin bölürüm 6'ya. 2, 2'nin 5'ü bölürüm 10. 2. Bu da olacaq 12'də. 18'in sonu 9 yılında edəcək 27, 27'in sonu 10 yılında edəcək 37. Vurulsun x. X'in yerine en küçük kıymet lazım ki, kıymet lazım ki bu 12'nin ixtisar geçsin. X'in yerine biz orada neçə yaza bilərik? 12 yaza bilərik. 12'nin özünü yazsaq, yəni məxrizdə ki 12'nin ixtisar gedəcək. 37 vurulsun 12, bölünsün 12. O da olacaq, 12'nin ixtisar gedəcək, qalacaq 37. Demək A plus B plus C cəmini alabilirsin, en küçük tam kıymet neçə olacaq? 37 cevab. C bəndi. 6-cı sual. İki şəhər arasındakı həqiqi məsafə 1300 kilometrdir. Miqyası 1 bölünsün. 1, 2, 3, 4, 5, 6, 7, 10 milyon. 1 bölünsün 10 milyon olan xəritədə bu məsafə neçə santimetrdir? Biz bilirik ki, miqyas nəyə bərabərdir? Miqyas plandakı ölçünün, P, Ö, yəni plandakı ölçünün həqiqi ölçüyə nisbətən bərabərdir. Bu plan miqyası da 1 bölünsün 10 milyondur. Yani bunu bir de yaza bilərik. 1 bölünsün 10. Yani bu bölməmənin kəs xəttinə əvəz elədim. 10 milyon miqyasının yerine bunu yazırıq. Yani. 10 milyon. Bərabər. Plandakı ölçünü bilmirik. P, Ö qalır. Onu axtarıq da. Həqiqi ölçünü deyir ki, xəritədə bu məsafəni istəyir. Yani xəritədəki ölçü plandakı ölçü deməkdir. Ama həqiqi ölçüsü kilometrini verir. Kilometri biz santimetre çevirmeliyiz. Çünkü ölçü vadini santimetrini istəyir. Biz bilirik ki, kilometrdən sonra metr gəlir, sonra desimetr gəlir, sonra santimetr gəlir. Kilometrini metrə keçmək üçün minə vurmaq lazımdır. Metrdən desimetrə keçmək üçün ona vurmaq lazımdır. Desimetrini santimetrə keçmək üçün yenə ona vurmaq lazımdır. Demək kilometrdən santimetrə keçmək üçün birbaşa 1000, 10, 10, 100 minə vurmaq lazımdır. 1000 ona varanda 10 min edir, 10 min ona varanda 100 min edir. Yani 1300 kilometri santimetre çevirmek için onu vurmalı 100 min. 1300 vurulsun 100 min. Bu da beraber 13'ü 1'e vuran 13 edir, 0'a düzür. 2 tane 0 buradadır, 5 tane 0 da buradadır. Toplayan olur 7 tane 0. 2, 2, 1, 3, 6, 7, bəli. Gətir buraya yazırıq. 13 yanında 7, 0. Demək, plandakı ölçünü tapmaq üçün elə bunu vuranda, vuranın sonra, çarpaz vuranın sonra təzindən bunu əmsalan buna böləcəksiniz də vurğunu. Yəni, olacaq tənasuz kimi həll edəndə də. Yəni, 130 milyon bölünsün 10 milyon. Ərəsindən 7-dən 0 var. 7-dən 0 ixtisar aparsa qalacaq 13 bölünsün 1, o da olacaq 13 santimetr. Demək plandakı ölçü olacaq 13 santimetr. Yəni cavab B variantı. Keçirik 7-ci suala. Yüz 4 ədədi 3-2 ədədə düz, 4 və 6 ədədləri tərs mütənasib hissələrə bölünmüşdür. Birinci ədəd, ikinci və üçüncü ədədlərin cəminin neçə qat böyükdür? Deməli birinci ədəd, İkinci ədəd, üçüncü ədəd. 3-2 ədədi, 104 ədədi 3-2 ədədi düz mütənasibdir. Birinci düzdür, 4 və 6 ilə tərs. Birinci düzdür, düz. Qalanlar tərs, tərs, tərs. 3-2 düzün altına yazırıq. 4 və 6-nın tərsinin altına yazırıq. İndi biz düzdən tərsə gətirməliyik. Tərsdən düzə gətirməliyik. Düz, düz, düz. 3-2 düz olduğu için olduğu kimi kalacak. 4 tersi de tersden düzü yetmez için tersden çevireceksiniz. Olacak 4'te 1. Bu da olacak 6'da 1. Mütənasib əmsal x olsa ya da k olsun, x olsun, ne siz deyin. Bunlar toplasaq, beraber olacak 104'de. Çünkü 104 ədədi bu hissələrə bölünür. Burada tənliyi aldık. Bu tənliyi əldə etmək üçün, burada məxrizdən azad etmək üçün məxrizdə duran ədədlərin əkəbinə vura bilərik. 3, 4, 6, bunların əkəbi 12'dir. Hamısı 12 vursaq. Elə buradaca vururam. 12 vurursun 3-2 2.
12 vursun 4'de 1 ikiz, 12 vursun 6'da 1 ikiz, buranın 12'ye vurmalısınız. 12'nin 3 kısa gelir 1, 4 kalır, bu edir 8 ikiz. 12'nin 4 kısa gelir 1, 3, bu edir 3 ikiz. Bunun 2 kısa gelir 1, 2, olur 2 ikiz. Beraber 104 vurulsun, 12. 13 ikiz beraber de 104 vurulsun, 12. X'e beraber de 104 vurulsun, 12 bölünsün, 13. 1, 8. İxtisa pardon, 13'de 104'ü. 8'de vururuq 12'ye, o da olacaq 96. X'i tapdıq 96. Bizden sonra ki, birinci ədəd, ikinci və üçüncü ədədən cəmini neyse var, böyükdür. Və birinci ədədə tapaq. Birinci ədədimiz 3'deki X idi. 1, qalan yazdım 3'deki. X'in yerini yazacağım, 96. 96 ilə 3 ixtisa edir, qalır 1, 32 qalır, 32-nin 2-yə vuranı 64 edəcək. Yerim çatmadı, elə tez yazdım. İkinci ədədimiz olacaq 4-də 1 x idi, 4-də 1 vurulsun, x-in yerindən 96 yazırıq. 96 ilə 4 ixtisa aparırsaq, bu da qalacaq 24. 24-də 1-yə vuranı 24 edəcək. Üçüncü ədədə tapaq, bu da 6-də 1 x idi, 6-də 1 vurulsun 96. O da 6'dan 96 kısa gidene kalacak 16. Demek burada da 1-ci ədəd, 2-ci və 3-cü ədədlərin cəmini hesab edir. 2-ci və 3-cü ədədlərin cəmini tapaq. 24 üstə gələk 16 olacaq. 40. Yine 1-ci ədəddə bunların cəmindən 40-dan nə qədər böyük olduğunu tapmaq üçün 64-dən çıxmalıyıq. 40-ı o da olacaq 24. Demek 24 faiz böyükdür. A bəndi. Səkizinci sual. Üçüncüsü 120 olan 3 ədəd 400, 6, 5 və 2 ədədləri ilə tərs tutulansı hissələr bölünmüşdür. Bu ədədlərin cəmi tapın. 3 ədədindən söhbət gedir. 1-ci ədəd, 2-ci ədəd, 3-cü ədəd. 3-cü ədədin qiymətini verir də 120. 1-ci və 2-ci ədədindən qiymətini vermir. 1-ci ədəd olsun A, 2-ci ədəd olsun B. Bu ədədlər, bu verilən ədədlər tərs mütənasib hissələrə bölünübdür. Tərs, tərs, tərs. Yazırıq altına 4, 3, 6, 5, bir də 2. İndi tərsdən düzə gətirməliyik. Düz, düz, düz. 4-3-ün tərsi olacaq 3-də 4, 6-5-in tərsi olacaq 5-də 6, 2-in tərsi olacaq 2-də 1. Mütənasib əmsalını x götürürsək, 2-s, yanına x qoyuruq. Burada görürük ki, 120 2-də 1 x-ə bərabər, çünki 3-cü ədədin qiymətini vermişdi bizə. Deməli, 2-də 1 x bərabərdir 120-yə. X-i tapmaq üçün, məhsulu tapmaq üçün 120 bölməyi 2-də 1-ə. Bu da bərabərdir, 120 vurulsun tərsi. 1-də 2, bu olacaq 240. Biz x-i yəni, mütənasib əmsalına 240 tapdıq. Bizdən üstündən soruşub, bu ədədlərin cəmi tapır. 1-ci ədəd, 3-cü ədəd məlumdur. Qalı 1-ci ədədindən 2-ci ədəd tapmaq. A da bərabər, A-nın altında durur 3-də 4 x. Demə A 3-də 4 x-i bərabər. 3-də 4 vurulsun, x-in qiymətində 240 tapmışıq. İxtisa aparsaq, 1, 80. 4-də 80 vuranda edəcək 320. B'nin altına durub 5-də 6 x. B'də bərabər 5-də 6 vurulsun. 240, x-in yerinə 240 yazırıq. 1, 48 qalır. 5 x-i aparanda. 240-ı yəni 5-i bölünür, 48 edir. 48-i 6-yə vuranda 6-da 8-in 48, 4 ya da 6-da 4-də 24 ya da 4, 28, 288. Deməli, ədədin 1 oldu 3, 320, 2-ci ədəd oldu 288, 3-cü ədəd oldu 120. Demək, bunların cəmini istəyir, topluyoruz. 320, 288, 3-cü ədədim isə 120. 8, 1 yadda, 1 yadda, 6, 7, 728. Bu ədədən cəmi olacaq 728. D variant. 10-cu suala baxırıq. ABC natural ədədlər üçün uyğulu müəyyən edin. Birinci yazıb ki, A bölək B bölək C bərabər 5 bölək 6 bölək 3.
Burada da yazı cəmin x kimi 18 ilə və s. Deməli, mən nisbət görəndə mütənasibə misal deyək x olsun. A olacaq 5 x, B olacaq 6 x, C olacaq 3 x. Bunu variantları cəmindən söhbək edir deyək, gəlin toplayalım. A plus B plus C bərabərdir. 5 x üstə gələk 6 x üstə gələk 3 x. Bu da bərabərdir. 14 x. Burada ən kiçik qiymətini deyirsə, x-i burada biz 1 versək, yəni x-in alabiləcəyi ən kiçik qiymət 1-dir. Bu olacaq 14. Buranın cəmi ən kiçik qiyməti olacaq 14. Yəni cavab Y bəndi. 1-ə uyğun gəldi. Y. Bir də burada müqayisələr var. A, B-dən böyükdür, C, B-dən kiçikdir. Burada görürük ki, A, B-dən böyük deyil. Amma A, B-dən böyük deyil, amma C, B-dən kiçikdir. 3, 2, çünki 6, 2-dən kiçikdir. Deməli, C, B-dən kiçikdir. Bir də uyğun gələcək D variantı. Yəni, qalanları da özünüz yazacaqsınız. Videonu da bəyənsəniz, qəşəng yorumla yazın, gözəl yorumlar. Təhqir zat yazıb eləməyin, ayıbdır. Sağ olun, inşallah növbəti dərslərdə görüşənədək.